gələn ay gəlin. Qohumların yığışmış işbazına ay gəlin. Gelin belin incədir, dodaqların gönçədir. Bugün sənin xınandır, xınan ürəyin cəmi. Gəlini sana aldı vaxta, bülbül oxur budaqda. Sənə qədər gəlməsin, inşallah ki getdiyin o ocaqda. Bu eylər uzun eylər, içində olsun toylar. Gəlimizi və bəyimizi qorusun inşallah ki uca olan Pərverdigar. Duaların olmuş gerçək, əllər açmışsın ay gəlin, parmakların tutsun xına. Sən nə gözəl yaraşırsan bax bu dona, ol səni bir göyçək ana. Tellər açmışsın ay gəlin, gözlərində yaş çiçəyi, sinəndə beyaz çiçəyi. Sən gəl qıskandırma, bax bizim bu tazə bəyi. Tellər açmışsın ay gəlin, ata, ana öyüdüyünə, tərbiyə ilə böyüdün sən. Mənim bu tərifimə amin deyən, əllər açmışsın ay gəlin. Anamın gözü aydın olsun, telli duvaqlı, gəlin yola sarır ər ocağına. Xına bütün qızların doğulduğu evdə ən sonuncu ziyafətidir. Bugündən etibarən sənin ziyafətləri ər ocağında, yar ocağında keçiriləcəkdir inşallah. Gözünüz aydın olsun oğul anası, evinə xına gəlib. Gözünüz aydın olsun qız anası, qızına xına gəlib. Hər iki ananın arzularının çin olduğu bugün çox gözəl bir gündür. İstərdim ki, hər iki ana yaxınlaşardı yanımıza, bu cavanlara xeyir dua verərdilər. Gözləriniz aydın olsun, Allah sizin övladlarınızı inşallah ki, xoşbəxt bəxtəvər eləsin. Amin. Ömürlərini, günlərini ağbəxt eləsin inşallah. Oğul anası, qız anası, hər iki valideyn istərdim ki, yaxınlaşardı. Analarım, Allah sizi xoşbəxt etsin, xoşa qalın. Ömür boyu mutlu olun, Türkçədə deyin. Allah sizi həmişə sevindirsin. Bu çörəyi bir əllə kəsəcəksiniz. Baxaq görək ən çox hansı tərəfə düşəcək. Hazırsınız mənim əzizlərim? 1, 2, 3. Ən çox görürsünüz, oğul tərəfsiniz siz. Oğul tərəfə düşdü. Gəlinimizin ayağı necə yüngüldür. Getdi ocağa ruzi aparıb, bərəkət aparıb. Subay xanımlar istərdim ki, yaxınlaşardı. Bərəkət rəmzi olan düyünü... Bu gözəl xanıma gəldim ki, türklər demiş, eşlik edəm. Buradayam, sol tərəfdə. Bəs Afət Fərman qızı Xınayevi, Sverdlovskada olsun, xınaya qarışmasın, bir alqış gəlsin. Nə gözəlsən ay gəlin, gözüm qamaşır gəlin. Sənə xına libası, əcəb yaraşır gəlin. Ayranın duzlu olsun, duz tökək duzlu olsun. Gəlin getdiyi evdə oğullu qızlı olsun. Bir alqış gəlsin. Mənim əzizlərim, qısaca qeyd edim. Xına cənnət nemətidir. Xanım Fatimə Zəhradan bizlərə yadigar qalmış el adətimizdir. Bu gözəl xanım çox gözəl qeyd etdi. Elə mən də istədim gəlim qoşulum onunla birgə. Çünki haqışda deyəcəyik birazdan. Xınaların olmazsa olmazı haqışdalar olacaq birazdan. Mən olacağam Abil. Ay Abil, mənim pulumu oğlan evi verəcək, yoxsa qız evi? İkisi də. Amma mən olacağam oğlan evi tərəfdən. Çünki Da bəy anası oradan elə baxdı ki, ağzım nədir? Bu gözəl xanım, Mehbarə xanım olacaq qız evi. Biz dəyişəcəyik. İndi görək ya ona verən Allah, ya mənə. Subay xanımlar, tez yaxın gəlin, tez, tez, tez. Deməli, əziz qonaqlar, əlim elə yüngüldür. Kimin toyunu, xınasını oxuyuram. 3 aya Mehbarə xanım, orada nə qədər subay xanım var. Hamısı bir-bir nişanlanır. Toylarına da kim gəlir? Afət Fərmanqızı və Mehbarə xanım. Yaxın gəlin. Qızlar, duvağın küncündən tuturuq ucadan və belə yuxarıdan tuturuq. Tez, tez. Subay xanımlar, yaxın gəlin. Subaysız. Bəylərə olmaz. Sizlər üçün olsun inşallah subay xanımlar. Siz düyünü səpin. Yavaş, yavaş. Başın dövlətli olsun. Amin. Yanın uşaqlı olsun. Qazanın qaynasın, gəlin. Çörəyin də bişili olsun elə inşallah. Bəyimizin cibi dolu, canı sağ olsun. Amin. Amin. İnşallah. Qızlar, o düyüdən hərə bir çimdik. Tez götürün, tez, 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 tez. Deməli, qoy bəylər də eşitsin. Hə, ona görə bu düyüdən qızlar götürür ki, Mehbarə. Gecə yatanda başlarının altına qoyurlar, sonra yaxşı yuxu görürlər. Mehbarə xanıma biraz səs verin. Biraz səs verin Mehbarə xanıma. Hə, yerdə qalan düyünü nə eləyirik? Qaynanamıza. Qaynana hanı? Qaynana. Mehbarə xanım, bunu veririk Arzu xanıma. Toydan sonra, indi biz Tovuz tərəfdə, Gürcüstan tərəfdə bir toydan sonra bir aş qonaqlığı olur. 3 gün sonra da olar, 7 gün sonra da olar. O baxır sizin istəyinizə. Bu düyünü də qatırsınız evdəki düyünün gözünə. Gözəl bir aş bişirirsiniz. Birdən kömək etmək istəsə, qudanı da dəvət edirsiniz. Olar. İndi xınanı yaxacaqsınız. Bəli, xınamızı yaxacağıq. O musiqini biraz alaq. Xınanı kim yaxacaq? Əziz xanımlar. Baxın. Bəyimizdən soruşmaq istərdim ki, bəyimizin adını desin görək nədir? Biraz musiqinin səsini alaq, musiqini. Arzu xanım, bilirsiniz nə deyir? Mən bəyimizin adını soruşuram. Mənə nə desə yaxşıdır? Deyir ki, ürəyim, aşkım, canım, necə çox istəyir oğlunuzu. Bir alqışlar gəlsin, Tazə bəyin şərəfinə. Amma, xınanı kim yaxacaq? Ay qızlar, bax burada diqqətli olun. Bəzən deyirlər ki, Mehbarə xanım, deyirlər ki, bu Afət filankəs söz atdı, cavab verdi. Niyə cavab vermirəm ki? Baxın, özümü oxşayın. Niyə görə? Bax, burada xınanı o xanım yaxacaq ki, ərindən yumruq yeyən yox ha, quyruq yeyən xanım. Kimdir? Ha, qaynana, yaxın gəl görüm. Yarımısan, düzünü de. Əlbəttə. Bir alqış gəlsin. İndi qaynananın istəyi ilə Mehbarə xanım. Bir nəfər oğlan evindən seçirik. Digər qaynananı da çağıraq. Alidə xanım, bir nəfər də sizdən. Ərindən quyruq yeyən xanımlar. Görək indi kim olacaq? Yumruq yeyən yox ha. Deyin. Bibilərdən var burada. Xala, bibi fərqi yoxdur. Amma elə olsun ki, bayaq dediyim kimi, quyruq yeyən xanım olsun. Tamila. Tamila xanım kimdir? Bibisi gəlsin, bibi, bibi. Bir nəfər də qız anası. Siz seçin. Kimi deyirsiniz? Nə oldu? Burada hamı yumruq yedi ərindən. Bir nəfər seçə bilmir. Kim var ay xanımlar? Taminanı bildik. Ha, oxşuyur elə. Quyruq yemək. Gəl görüm. Gəl. Gəl, gəl. Çox düz seçmisiniz. Görünür. Bəs o biri nəfər kimdir? Qız evindən kimi seçək? Bəs oğlan evindən kimi seçək? Kim? O xanım da oxşuyur quyruq yeyənə. Gəlin, gəlin. Nə eləyəcəyik? Mehbarə xanım, yaxın gəl. Mehbarə xanıma biraz səs verək. Deməli, vaxtımız getməsin deyə qız evindən seçdiyimiz qızımızın sol əlinə bəyimizin adının baş hərfini yazır. Oğlan evi bəyimizin sol əlinə xanımın, Günel xanımın adının baş hərfini. Siz başlayın. Amma yox, yox, gəlinimiz əlini açmır. Deyir ki, Aç əlini ay gəlin, aç gəlin xınalansın, aşk ömrün mənalansın. Sənə baxan baxdı subay xanımlar bu xınadan pay aparsın. Həm də deyir ki, Mehbarə xanım, nə gözəldir bu yerlərin lalası. Mən getsəm də könlüm burada qalası. Gəlin əlini açmır, nəmər istəyir ay qaynanası. Bir alqış gəlsin, belə ürəkli Maşallah olsun, cibləriniz hər zaman dolu olsun inşallah. Bəy deyir ki, Ruslan bəy deyir ki, xeyr ola, mənim nəmərimi kim verəcək? Eyb yox, Ruslan bəy. Aha, bir ürəkli bəy çıxdı. Adınızı təqdim eləyin. Ozan. Əzzinəm mərd ola, insan gərək mərd ola. Kaş ki bütün oğlanlar Ozan kimi mərd ola. Bir alqış gəlsin. Bravo. Hə. Gəlinimizin, bəyimizin xınasını yaxacağıq. Onlar sonra isə haqşdalarımızla davam edəcəyik. Qızlar bizə kömək eləyəcək. Bəylər də kömək eləyə bilər. Ancaq haqşda deyəcəksiniz, haqşda. Ritm gəlsin, Vüqar. Vüqar, oradan 120 sürəti hazırla. 100 ilə başlayaq. Siz başlayın. Qız evindən olan qızın sol əlinə, oğlan evindən olan oğlanın sol əlinə. Görək indi ata bilirmi, niyə sol ələ? Qoy görək bilirmi? Ürəyə yaxındır. Bir alqış gəlsin, vallahi əhsən. Hə, ritm gəlsin. Al almağa gəlmişik, şal almağa gəlmişik. Akışda oğlanın adamıyıq, akışda aparmağa gəlmişik. Akışda yedin oğul qaynana, akışda doğdun oğul qaynana, akışda oğlum bir gözəl sevir, akışda gözün aydın qaynana, akışda yaşlılar ay yaşlılar, uzaqdan boylaşırlar. Akışda bu məclisin qızları, akışda hər üstə dalaşırlar. Akışda samavarım qızıldı, akışda yetdi yerdən sızırdı, akışda deyirlər ki bəyimizin, akışda qabaq dişi qızıldı, akışda deyirlər ki bəyimizin, akışda xasiyyəti qızıldı, akışda qızıl üzü laqladı, akışda verdim anam saxladı, akışda anama qurban olum, akışda məni tez aldaqladı, akışda uzaqda fayton gəlir, akışda faytondan xoşum gəlir, akışda fayton bir bəhanədir, akışda şoferdən xoşum gəlir, akışda əzizinə mərd ola, akışda insan gərək mərd ola, akışda kəşki bütün oğlanlar, akışda bəyimiz kimi mərd ola, akışda göydə ulduz 50-dir, akışda 50-si də bəllidir, akışda bizim bu bal qızımızın, akışda nur üzündən bəllidir, Gürcülərin qızları, işvələri, nazları, Həsəri şirin dillidir, a getdi baldızları, dəvələr alçaq gedər, akışda, qolunda qolçaq gedər, akışda, Gürcülərin qızları, akışda, ərə utancaq gedər, akışda, gelin oturub daş üstə, saçını töküb daş üstə, akışda, oğlan deyir dur gedək, akışda, gəlin deyir baş üstə, akışda, gör nə gözəl kişmişəm, akışda, akışda, qazanda bişmişəm, akışda, Allaha qurban olum, akışda, quş yerə düşmüşəm, akışda. Bir dəqiqə, bir dəqiqə. Bəy anası hanı? Bizim bu gözəllər gözəli Günel xanım deyir ki, Afət xanım, Mehbarə xanım, sən əlimizə düşmüşkən, siz əlimizə deyir düşmüşkən, mənim ürək sözlərimi qaynanama de ki, qaynanam indidən işini bilsin. Qəti qorxusu yoxdur. Bir alqış gəlsin, vallahi ürəkli qaynanadır. Bizim qızımız deyir ki, mən gəlmişəm qaynanama, ev süpürəm, çay süzəm. Gəlməmişəm gündə-gündə ağız büzəm, göz süzəm. Akışda Mən gəlmişəm sarı geyəm, sallanam. Gəlməmişəm köhnə geyəm, aldanam. Mən gəlmişəm konfet yeyəm, xırtdadam. Akışda Belə gəlməmişəm qonşuları, qohumları çatdadam, partladam. Ay Mehbarə xanım, deyirəm, yaxşı tapşıblar. Qaynana da gəlindən geri qalmır ha. Cavabında bilirsən ha Günel, qaynana nə deyir? Qaynana deyir ki, ay gəlin gözüm gəlin. Haqışda. İşlərəm özüm gəlin. Haqışda. Neyləsin qaynanası? Haqışda. Tənbəldir bizim gəlin. Qoçaqdır bizim gəlin. Haqışda. Gəlin bir aş pişirdi. Haqışda. Gözündə yaş pişirdi. Haqışda. Bütün günü işlədi. Haqışda. Elə bir daş pişirdi. Qaynana deyir ki, qəti qorxusu yoxdur. O da mənim bir qızım. Nəyi biləcək pişirəcək, nəyi biləcək kömək, nəyi bilməyəcək öyrədəcəm. Düzdür? Əlbəttə ki. Bax, xınamızı yaxdıq bəstinə bəstinə. Xəbər verin düşməninə, dostuna. Belə düşmən baxıb xar olsun, dostlar baxıb şad olsun. Xınanız mübarək, mübarək olsun. Söz. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Davul, davul, davul gəlsin. Gəl ay Vüqar. Hop. Hop. İşıqlar yansın, işıqlar. Davul, davul. Eşq olsun. Əl-ələ tutam, əl-ələ. Deyək gülək biz xınalıq günündə, belə gündən bütün qızlar üçün də xoşbəxt olsun hamının balası, mənim balam da onların içində. Xoşbəxt olsun hamının balası, mənim balam da onların içində. Amin. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hop. Süper. Ay maşallah. Bugün hər kəs balama arzu arzular, mənim də ürəyimdə çox arzu var. Getsən xoşbəxt olasan deyə deyə, əlinə xına yaxır qohum qonşular. Getsən xoşbəxt olasan deyə deyə, əlinə xına yaxır qohum qonşular. Süper. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hər şey qoy bir yana, əsas onun vaxtıdır. Hop. Süper. Süper. Bravo. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şeyi qoy bir yana, əsas onun vaxtıdır. Hər şeyi qoy bir yana, əsas onun vaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Bugün xına vaxtıdır, balama xına yaxtıdır. Hər şeyi qoy bir yana, əsas onun vaxtıdır. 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 Bir dəqiqə əl-ələ turuq. Bəylər, xanımlar. Bəyimiz, gəlinimiz meydanımızın mərkəzində qalır. Gözəl bir yallı gedirik, yallı. Yallı birlik rəqsidir. Meydanımız geniş. Hə? Sən bana vermezler Urfalı Zeyno. Zeyno alem düşmanım benim Merdinli Zeyno. Urfalı Zeyno, Zeyno Merdinli Zeyno. Zeyno özün getdin, gelmedin, öldürdün Zeyno. Zeyno Urfalı Zeyno, Zeyno Merdinli Zeyno. Zeyno özün getdin, gelmedin, öldürdün Zeyno. Zeyno. Nişan yüzüm var benim Urfalı Zeyno. Zeyno parmağıma var benim Antepli Zeyno. Zeyno seni bana vermezler Urfalı Zeyno. Zeyno alem düşmanım benim Merdinli Zeyno. Zeyno Urfalı Zeyno, Zeyno yandırdı Zeyno. Zeyno özün getdin, gelmedin, öldürdün Zeyno. Zeyno Urfalı Zeyno, Zeyno Merdinli Zeyno. Zeyno özün getdin, gelmedin, öldürdün Zeyno. Zeyno. Kızlar kızlar gelen mi, yanağınızdan öpen mi? Siz anazın koynunda, ben soğuktan ölen mi? Kızlar kızlar gelen mi, yanağınızdan öpen mi? Siz anazın koynunda, ben soğuktan ölen mi? 3, 2, 1. Süper! Ha, hazırız. 3, 2, 1. Aman amanı, hanım yamanı, seni gelin götürem arpa buğda zamanı. Aman aman amanı, hanım yamanı, seni gelin götürem arpa buğda zamanı. Yaylanın şəmənninə gedəlim kosalara. Yaylanın şəmənninə gedəyim kosalara. Yaylalar yaylalar bizim güzel yaylalar. Yaylalar yaylalar bizim güzel yaylalar. Hey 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 hey. Kaç kere dedim sana, sevdan yerine gelsin. Dünyalara değişmem, sen her şeyden güzelsin. Kaç kere dedim sana, sevdan yerine gelsin. Dünyalara değişmem, sen her şeyden güzelsin. Gele böyle gele böyle bu yana, bir şey diyeyim sana. Sevdan öldürdü beni, kül oldum yana yana. Gele bana gele böyle bir yana, bir şey diyelim sana. Sevdan öldürdü beni, kül oldum yana yana. Nazi, yarım ben, Nazi, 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 saldır oyna. Bravo Ruslan bəyimiz, Allah xoşbəxt eləsin. Tutmame buke, şammame, şammame, şammame buke, tutmame, tutmame, tutmame buke, vi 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 vi, şamma, vi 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 vi, kurbanım sana şamma. Allah Allah Allah, hey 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 hey. Kızlar kızlar gelir mi? Yana kızsan öper mi? Siz anazı koydular, ben soğudan ölen. Kızlar kızlar gelir mi? Yana kızsan öper mi? Siz anazı koydular, ben soğudan ölen mi? Şad olsun bahçıvanlar, gülü bülbüle verin. Şad olsun bahçıvanlar, gülü bülbüle verin. Kızlar hel hele verin toydu, velvele verin. Kızlar hel hele verin toydu, velvele verin. Hadi kızım yandan yandan yandan, biz korkmayız ondan bundan. Hem anandan hem babandan, biz korkmayız jandarmadan. Çalıp oynatma. Hadi kızım yandan yandan yandan, biz korkmayız ondan bundan. Hem anandan hem babandan, biz korkmayız jandarmadan. Canımı vereyim, yüz kızdan birini seveyim, yolunda canımı vereyim. Bala bala gel, kaçma güzel, bala bala gel, kaçma güzel. Nerede yoksa atışa varım yar, seni de varım yar. Gel güzelim, gel güzelim, gel yosma.